Bu gün artıq biz burada Gəncə Avropa Gənclər Paytaxtı 2016-cı il layihəsinə start verdik və bu münasibətlə mən bütün gəncləri təbrik edirəm. Bu uğur təkcə Gəncə gənclərinin deyil, ümumiyyətlə bütün Azərbaycan gəncliyinin uğurudur. Və bu uğur Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevin gənclərə göstərdiyi diqqət qayğının nəticəsidir. Bir daha hər kəsi təbrik edirəm, çox sağ olun.